Müdafiə Nazirliyi əhaliyə çağırış edib. Azərbaycan ordusunun bölmələri istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının Seyfəli poligonunda utilizasiyasını davam etdirir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Aparılan partlayış işləri ilə əlaqədar bir daha əhalini təşvişə düşməməyə çağırır və bildirir ki, narahatlığa heç bir əsas yoxdur deyə məlumatda qeyd olunub.